Deməli, həndəsi silsilə. Həndəsi silsilə nə idi? İkinciden başlayaraq hər bir həddi özündən əvvəlki hədlə sıfırdan fərqli eyni bir ədədin hasilinə bərabər olan ardıcıllıqlara həndəsi silsilə deyirdik. Məsələn, 3, 6, 12, 24, 48, 70, 96 və s. İkinciden başlayaraq hər bir hədd 2'ye vurulmaqla yazılıbdır. Bu tip ardıcılıqlar və yaxud 16, 8, 4, 2, 1 və s. İkinciden başlayaraq hər bir hədd 2'də 1'ə vurulmaqla yazılıbdır. Bu tip ardıcılıqlara deyirlər həndəsi silsilə. O dediyi ikinciden başlayaraq hər bir ədəd özündən əvvəlki ədədlə eyni bir ədədin hasilidir. Həmin ədədi Q ilə işarə edirlər və adlandırırlar silsilə vurğu. Bizim birinci misaldakı silsilə vurğumuz 2 idi. İkinci misaldakı silsilə vurğumuz isə 2'də 1 idi. Həndəsi silsilədə silsilənin vurğu Bn bərabərdir Bn minus 1 vur Q olduğu üçün. Yəni biz silsilə vurğunu tapmaq üçün hər bir həddi özündən əvvəlki gələn həddə bölə bilərik. Yəni bunu B2 böl B1 kimi də başa düşə bilərsiniz. B3 böl B2 kimi də və s. Yəni hər bir həddə özündən əvvəlki gələn həddə böldükdə biz silsilənin vurğunu əldə edirik. Həndəsi silsilənin n'inci hədd düsturu B1 vurulsun Q üstü n minus 1'dir. Bn bərabərdir B1 vurulsun Q üstü n minus 1. Buna deyirlər silsilənin n'inci hədd düsturu. Biz burada nəinki birinci həddən, m'inci həddən də istifadə edərək bunu bu şəkildə yaza bilərik. Bn bərabərdir Bm vurulsun Q üstü n minus m. Məsələn, bizə tutaq ki, verir ki, silsilənin birinci həddi 64'dür. Silsilənin vurğu 2'də 3'dür. Bu silsilənin 5-ci həddini tap. B5 bərabərdir B1 vurulsun Q'nun üstü 4 olduğu üçün deməli 64'ü vururuq 16'da 81'ə. O da edir tutaq ki 324. 5-ci həddi tap deyir. Deyir B1'i verib Q'nu verir, deyir ki bu silsilənin 5-ci həddini tap. Və yaxud deyir B5'i tap. Eyni şeydir. Yəni sözlə də deyirlər, yazı ilə yazılar, fərqi yoxdur. Və yaxud tutaq ki bizə deyir B3 bərabər 7'dir, silsilənin vurğu 3'dür. Bu ardıcıllığın 6-cı həddi neçə olar? Burada B1'i tapıb sonra da istifadə etmək olar. Amma aşağıdakı düstura görə B6 onsuz da B3 vur Q kubudur. Yəni 7'ni 3'ün kubuna vuranda, 7'ni 27'ye vuranda biz istədiyimizi əldə eləmiş oluruq. Buradan da 7'ni vurduq 27'ye 140, 189 tutaq ki. Və yaxud tutaq ki, bizə 2 dənə müxtəlif nömrəli hədd verilibdir. Deyir B4 bərabərdir 9, B7 bərabər 72 olarsa silsilə vurğunu tapın. Biz yaza bilərik ki, B7 B4 vurur Q'nun kubudur. Yəni 72 bərabərdir 9 vurulsun Q'nun kubudursa Q'nun kubu 8 olduğu üçün Q də 2'dir. Bunu başqa sözlə belə yazmaq olar. B1 vur Q'nun kubu 9'dur. B1 vur Q'nun üstü 6 da 72'dir. Tərəf-tərəfə bölməklə 1 böl Q'nun kubu 1 böl 8'dir və yenə misalın nəticəsi eyni yerə gəlir. Q'nun kubu 8 isə Q 2'dir. Buyur. Bəli. Əgər misalda demirsə ki, bütün hədləri müsbətdir, ikisini də götürürsən. Amma məsələn, sualı başlayana deyir ki, bütün hədləri müsbət olan həndəsi silsilədə... Bəli. Yox, bütün hədləri mənfi olmur. Q mənfi olanda biri müsbət olur, biri mənfi. Biri müsbət, biri mənfi olur. Amma Q müsbət olanda hamısı müsbət olur. Yəni Q mənfi olunca ki, bir dəfə mənfi olursa müsbət edir, sonra müsbəti mənfi olursa mənfi edir. Deməli, həndəsi silsilənin Sn düsturu. Yəni ilk, daha doğrusu xassələri deyək birinci. Xassələrdən birincisi odur ki, hər bir hədd özünə qonşu olan, hər bir həddin daha doğrusu kvadratı özünə qonşu olanların hasilinə bərabərdir. Hər bir həddin kvadratı. Bunu yuxarıdakı nümunədə də görə bilərik. Məsələn, 6'nın kvadratı 3'dən 12'dir. Və yaxud 12'nin kvadratı 6 ilə 24'dür. Hətta 12'nin kvadratı 3 ilə 48'in də hasilinə bərabərdir. Yəni nəinki sağında solunda eyni qonşuluq, eyni məsafədə olanlara da aiddir. Yəni
BN'in kvadratı BN minus 1 ilə BN plus 1'in hasilinə bərabərdir. Bunu nəinki bir vahid, K vahid özündən sağda və solda olanlara da aid etmək olar. Bunu bəzi kitablarda bu şəkildə yazırlar. Bu xassələrin yerinə belə yazır. Deyir ki, n ilə m'in cəminin yarısı K olarsa, onda BK-nın kvadratı, belə yazmamışam dəftərlərə, m üstəgəl K bölünsün 2n olarsa, demişəm deyənə qoy, oradakı kimi yazım. BN, BM ilə BK-nın hasilinə bərabərdir. Eyni şey, yuxarıda izah elədiyimizdən eyni şeydir. Məsələn, B4'ü, B tutaq ki 10'a vururuqsa, bu bizə B7'nin kvadratını verir. Çünki 4 ilə 10'un ədədi ortası 7-ci həddə düşür. Özündən eyni uzaqlıqda olanlardır. Bundan biz misallarda bu şəkildə sualda istifadə edirik. Məsələn, deyir B3 bərabərdir kök 2'dirsə, məsələn, ilk 7 həddin hasilini tap. Hasilini tap. Bunun üçün xüsusi bir düsturə ehtiyac yoxdur. Bu xassisə lazımdır. B1, səhv demişəm, 5 həddin hasil. Biz bu ilk 5 dənəni yazanda fikir verək. Bu B3 bu hasilin mərkəzində dayanıqdır. B1'i B3'ün üstü 5. Yani B1'i B5'e vuranda B3'ün kvadratı edir. B2'ni de B4'e vuranda yine B3'ün kvadratı olur. Ümumiyyətlə bu kvadrat deyil. Ümumiyyətlə bu hasildə həmişə ortadakının üstü sayıları olur. Elə çıxır. Dolayısıyla 5 dənəsə əvəziyyə gələndə olur B3'ün üstü 5. O da kök 2'nin üstü 5 tutaq ki eləyir 4 kök 2. Yok bu hasildir. S cəmdir. Cəm olacaq burada da. S olacaq burada da, səbirli ol. Bəli. Bu sadəcə hasilin tap deyir və bu hasil üçün xüsusi düstur istifadə olunmur. Bu hasil üçün elə buradakini istifadə edirik. İkinci xassəmiz, indeksləri cəmi bərabər olan hədlərin hasili bərabərdir. Ədədi səslərə cəmi bərabərdir, burada hasili. Yəni, məsələn, B2 vur B7 ilə B4 vur B5 hasili bir-birinə bərabərdir. Nə desə olacaq bu gün? B'nin vur B'm, BK vur BL. Hasili. Orası hep yazmışım. Yəni yuxarı. Bunu da yenə misallarda tətbiqi müxtəlif cür verilir. Bu qədər belə deyək ki, necə bir şey verir. Belə bir sual verir. Tutaq ki. B2 vurulsun B6 bərabərdir. 12 vurulsun tutaq ki B7 verilibdir. Və B1 12'dir. Və bir başqa cür qurum sualı. Bu da yeri gələcəklər. Nəysə, elə qoy olsun. Biz buradan tapırıq ki, B1 bərabər olur 12'yə. Məsələn, Q-nü də verib neçənsə həddi istəyə bilərdi əlavə olaraq. Bunu verər. Deyər Q bərabər üstdürsə, tutaq ki, 4-cü həddi tap. Biz buradan B1 olduğunu görüb, sonra da eninci hədd düsturu ilə B1 vurulsun Q-nün kubu yazıb B4'ü tapa bilərik. Yox, onların ismini tapamayacaq. Sadəcə bu veriləndən biz, yəni bu 200 ad verilməyibsə, bir dənə burada B1'in 12 olduğunu deyə bilərik. Başqa heç birinin qiymətini tapa bilmərik. Amma Q-nü versə artıq biz B1'dən onların hamısını tapmış ola bilərik. Sonra ilk n həddin cəmi düsturu. Həndə sizlərə də ilk n həddin düsturu 2 dənədir. Birincisi BQ minus B1 bölünsün Q minus 1'dir. İkincisi də bu düsturda BN'in yerinə B1 vurulsun Q üstü N minus 1 yazmaqla əldə edilən B1 vurulsun Q üstü N çıx 1 bölünsün Q minus 1. Burada bu ikinci düstur daha çox istifadə olunur. Çünki B1 və Q'ya ehtiyac var. Amma bizdə həm B1, həm Q, həm də BN lazımdır. Deyil. Bəli. Gətirib bunun yerinə qoyduqda, vurub açanda Q üstü N minus 1 də olur Q üstü N. Çünki bir dənə də Q burada var. B1 də mötərizə xaricdə çıxartsan o alır. Bəli. İndi
Yenə deyirəm, ən çox ikinci düsturdan istifadə edir. Çünki orada B1 və Q bizə bəs eləyir. Məsələn, deyir ki, silsilənin birinci vuruğu birinci həddi -5, silsilə vuruğu 2 olarsa, ilk 4 həddin cəmini tap, S4. S4 bərabərdir, B1 vurulsun, 2 üstü 4 minus 1 bölünsün 2 minus 1. Yəni, -5 vurulsun, 2 üstü 4 çıx 1 bölünsün 2 çıx 1. -5 vur 15 böl 1. Eləyir -75 tutaq ki. Mən ikinci elədim. Nə onu deyirəm də? Ona görə ikincidən daha çox istifadə olunur ki, orada B1 və Q tələb olunur. Bu birisi hələ B1 və Q-dən başqa B-in də tələb olunur. Sonra sonsuz həndəsi silsilə vuruğu Q birdən kiçik olduqda, modulca Q birdən kiçik olarsa, belə silsilələrə sonsuz həndəsi silsilə deyilir. Sonsuz həndəsi silsilədə hədlər getdikcə o qədər kiçilir ki, onların cəmdə elə bir rolu olmur. Bu, əslində limitdən çıxmış düsturdur, nəticədir. Bax, bu düsturu limitini tapmaqla alırıq ki, bəli, Q azala sıfıra getdikcə, bəli. Burada artıq olur B1 bölünsün 1 minus Q. Bu, sonsuz həndəsi silsilənin bütün hədlərinin cəmidir. Bütün hədlərinin cəmi. Daha 2 dənəsi, 3 dənəsi yox. Məsələn, Q birdən kiçik olsa da mən 5 dənə həddin cəmini bu düsturuna tapacam. Amma bir də var ki, mən sonsuz həndəsi silsilənin bütün hədlərinin cəmini tapıram. Hə? Limitdir. Amma məsələn, silsilənin birinci həddi 12-dir. Silsilənin vuruğu 2-də 1-dir. Sıfır olmur, amma sıfıra o qədər yaxınlaşır ki, sıfır qəbul edilmir. Cəmdə şey, birdən sonrakıların cəmi 1-ə bərabər olmuş olur. Bax, sən bir yol getmək istəsən. Hər dəfə bu yolun yarısını getsən, yolu qutara bilərsən. Yox, qutaramayasın. Məntiqdən qutaramayasın. Çünki hər dəfə o yarının yarısı var, müəyyən qədər yol var. Aydın mı? Yəni, bu da onun kimidir. Hər dəfə, tutaq ki, 2-də 1-ə vurulduqca azalır. Amma o qədər kiçik cüzü olur ki, cəmdə onlar rol oynamır. Yəni, 1, üstə gəl 2-də 1, 4-də 1, 8-də 1. Bu cəm, bu biri lap buradan götürsəm, bu cəm elə 1-ə bərabərdir getdikcə. Çünki bax, 2-də 1. Sonra gəldim üstə 4-də 1-i. Sonra gəldim onun üstə 8-də 1-i. Sonra 16-da 1-i, 32-də 1-i. Getdikcə o qədər oruçdan yaxınlaşır ki, elə bu parçanın tamamı əldə olur. Ona görə. Yəni, məsələn, bizə B1-i və Q-ni verir, deyir ki, bu silsilənin bütün hədlərinin cəmini tap. B1 bölünsün 1 minus Q-yə görə bu eləyir 24. 12 bölünsün 2-də 1. Bu bütün hədləri. Amma sənə bunları verib desə ki, bu silsilənin ilk 3 həddinin cəmini tap. Onda o biri düsturuna işləyərsən. B1 vurulsun, 2-də 1-in üstü 3 çıxılsın, 1 bölünsün, 2-də 1 çıxılsın, 1. Yəni, ilk 3 dənə həddin cəmi. O da eləyəcək 12 vurulsun, -8-də 7 böl, -2-də 1. İxtisarlar getdi, burada 4 qaldı, o da elədi 21. Aydın oldu. Yəni, fikir verin. 3 dənə həddin cəmi 21 eləyir, amma bütün hədlərinin cəmi 24 eləyibdir. Çünki bundan sonrakılar ümumiyyətlə birdən kiçik ədədlər olmağa başlayır deyənə cəmdə kiçilir. Topladı. Cəmdir, S cəmdir. Yox. Cəmdir. Yəni, ilk n həddin cəmi. Bu isə S yazılan. Görsən, say yoxdur. Bütün hədlərin cəmi. Və yalnız Q-sü modulca birdən kiçik olanlar aiddir. Məsələn, Q mənfi 2-də 1-də olsa yaza bilərsən. Bəli. Bu belə. Həndəs silsilə budur. Sonra orada silsiləyə aid məsələlər var. Məsələ dediyim, məsələ deyil hamısı. Yəni, məsələn, deyir ki, 5-ə böldükdə qalığı 2 olan 2 rəqəmli natural ədədlərin
cəmini tap. 5'e böldükdə, bəli, ümumiyyət düsturu olacaq. 5'e böldükdə qalığı 2 olan 2 rəqəmli natural ədədlərin ən birincisi neçədir? 12'dir. 12'dən başlayır, 12'dən başlayır. Qutarır ən axırıncı neçədə? 97'də. Söhbət 2 rəqəmlərdə gedir. Bunlar bir ədədi sistem əmələ gətirir. Çünki 12'dir, 17'dir. Bu şəkildə baxsaq, birinci həddi 12, silslərin fərqi onsuz da 5'dir. Eninci həddi də bu ayindir. 97'dir. Yox, cəmini istəyir. Birinci eni tapmazsa ki, neçədə nə var burada? Ədəd. Yəni A12 üstə gəlinsin, n minus A12 deyirəm, A1, yəni 12 üstə gəlinsin bu, bərabər 97. N minus 1 vurulsun, bu bərabərdir 85, n minus 1 17'dir, n də bərabərdir 18'dir. 18 dənə ədəd var. Onda deməli, biz S18'i tapmaq üçün A1'imiz var, A18'imiz də var, böl 2 vur 18, yəni 109'u vurmalıyıq 9'a, eləməlidir 981. Yəni 5'e böləndə qalığı 2 olan 2 rəqəmli natural ədədlərin cəmi 981. Say istədiyi sualda var, cəm istədiyi sualda var. Və yaxud deyir ki, sonsuz həndə silsilənin birinci həddi silsilə vurğundan 6 dəfə böyükdür. Və bütün hədlərin cəmi 12'dir. Silsilənin vurğunu tapın. Yəni bunların hamısı normalda silsilələr yaza bilər. Bunu götürüb ayırıblar, silsiləyə aid məsələlər bölməsinə salıblar. Bəli, deyir sonsuz həndə silsilənin bəli, düsturu yazırıq. S bərabərdir B1 minus 2. Nə istəyirsiniz? Cavab verməsin deyirsiniz. Bu deyir ki, silsilənin vurğu 3'də 2'dir. Birinci həddi də istəsə 4 eləyəcək. Aydın mı yəni? Hə? O sualı olmaz da. O sualı verən fikirləşib ki, bəli. Çünki əgər deyirsə ki, son səndə silsilənin bütün ədədlərin cəmi 12'dir. Deməli, bunun Q'sünü fikirləşiblər ki, birdən kiçik olmalıdır. Yəni, artıq misalda o çıxırsa, deməli, sual səhvdir. Çünki şərtdən ziddiyyət təşkil edir. Və yaxud da ki, onun bu düsturuna tapa bilməzsən, o sonsuz deyilsə cəmi necə o düsturuna hesablanmış ola bilər? Bütün ədədlərin cəmi. Ona görə. Məsələn, burada bu tipdə müxtəlif suallar olacaq.